aslında göre tanıyırlar yani. Ses faizi çok yani, olur. Yani kırmızının basına tanıyırlar. Ben sözümü tam vericimde seni karıştırırlar biraz. Arada orada bakın, burada bakın. Aslında mı yapalım? Yok, hele ki birine bakın. Bir kayak. Adın nedir? Ülvi. Ləqəbin nədir? Cənab Ülvi. Cənablıqdan yəni nə var bir dənə onu deyək? Cənablıqdan nəyi görmürsən? Sual verirəm mən. Mən sənə sual verirəm, sən danışırsan. Cənablıqdan nə var səndə? Cənablıqdan istedad var. Cənablıq var ki, mənim TikTok-da 762 min insan izləyir. 762 min TikTok-da adam izləyir? Bəli, videolarıma da ən az gələn baxış sayı 500 mindir. Botdur? Xeyr, statistikanı göstərə bilərəm. Tamam. Qardaş. Anır Orzu. Sən nə işlə məşğulsan? Konfirmət var. Görmüşəm, yəni... yaxşı bacarsan, məni... Çox evlərə geyirsən, belə yoxsa özəl geyirsən, yoxsa... Yox. Sifarişləndə özəl, anlarsan. Neçə yaparsan kvadratı? Olur da, yəni bir jetə, nə bilim, 5 tazara. Blog edəm abi, aynı videoda çəkirəm, əyləncəli, gülməli, nə bilim, gündəli həyatdan, dostdan, tanışdan. Nə qədər izləyicim var? 290 min TikTok. Dostsuz? Yoldaş. Nə qədər yaxınsız? Orada bir, indi bir 30-30 min belə. Dərin deyil münasibətiniz? Yox, yerli yerində. Çıx çölə olur aramızda? Yox. Çıxmır, çıxmır. Arada da çıxmırsınız? Çölə çıxmır. Otaq temperaturu çıxmır sizi? Kanserimiz var. Işıq pulunu verə bilirsiniz? Dəqiq. Haradan qazanırsınız? Buradan? TikTok-dan reklamlar gəlir. Cəmaat sizin işıq pulunuzu verir? Bəli. Nə qədər ödəyirsiniz işıq pulu ayda? Nə qədər ödəyirsiniz? 17-18 manat. Rəsul, 17-18 manat? Onda siz çox istifadə eləmirsiniz ki, simic deyiriz. Cənab, sən ümumiyyətlə nə işlə məşğulsan blogerlikdən başqa? Blogerlikdən başqa işlə məşğulsan, qolun səni qabaq sanırdı. Nə işlə? Nə işlə? Aksiyan, ondan sonra paketli biliklər. Yaş neçədir? Yaş 27. Sən də yaş neçədir? 27. Ailəli sən? Xeyr, subay. Sən? Subay. Subay. Qayıdacaq bu platformanın içində. Səs zəifdir, mənim mikrofonuma səs verin, zəhmət olmasın. Hansı səs zəifdir, bunların səs zəifdir. İkisinə də mikrofonu səs verin, bunu azal. Buradakı dinamiki bağla təmiz. Təmiz bağla. Bir az səs ver. İndi səs yaxşıdır uşaqlar, hər şey qaydasındadır. Bura qədər gələn qonaqlarımızı bəyənənlər. Comstore, bizim buradakı texniki təminatımızın çoxlu canlı yayımda Comstore mağazasıdır. Uşaqlar, takib ata bilərsiniz, orada canlı yayımlar üçün xüsusi qurğular var. Və bizim də sonunda bu qonaqlarımıza hədiyələrimiz olacaq. Sizə də hədiyələrimiz var. Ən bahalı qulaqçıqları bugün sizə təqdim edəcəm. Murad Əmədən sizə parfüm hədiyə eləyəcəm. Ona görə ən aktiv, daha maraqlı userlər, yəni izləyicilər bizə yamadan tıklasınlar. Sualım belədir. Nə vaxtdan canlı yayım açırsınız burada? Bu sahədə olanlar hamısı gələcəklər bura, belə deyək. Mən sentyabrdan yayın açıram, onları bilmirəm. Yəni o ərəflərində sentyabrda yayılırlar. Bölgə olaraq hara alsan? Əslən Kəlbəcəli. Sən hara alsan? Mən də Əslən Laçın, yəni Təkrirə doğulmuşam. Bu platformada ön sıralara niyə qalxa bilmirsiniz, əgər sizin 700 min izləyiciniz varsa? Bir jetonu atıb geri qaytara bilmirik. Bir də ki, yaxşından rəx, biraz yaltaqlıq edə bilmirik. Mikrofona danış, mikrofona. Yox, sən kivizə də aiddir, bu. Yəni, üzünün o yana olanda nə problem olur? Bildim, mən özüm olaraq deyirəm. Deyirəm, bir jetonu alıb geri qaytara bilmirik, App Store-dan. Bir də ki, yaltaqlıq edə bilmirik, İrəm taksisindən. Yəni, sən belə deyirsən ki, buradakılar hamısı bir-birinə... Yox, İraq yaxşısından, yuxarıdakılar yaxşısından. Yəni, sənə... Bax, burada belə bir şeylər var ki, mən sizə deyəcəm. Burada elə bir yayımçılar var ki, onlara böyük dəstəkçilər dəstək olmur. Və onlar özündən asılı olmayaraq qıcıq olurlar. Mənə ki, doktor nədə böyük dəstəkçi var, hamısı dəstək olubdur. Hamısı. Bəs onda niyə qalxmaq olmur? Bəyəm, buradakı hamısı geri çəkim edir. Yox, kimsə də var, mən deyim. Məsələn, bura böyük dəstəkçi dəstək olur, məsələn, kimsə də, filan kəs dəstək olur. Bu, ikinci dəfə ücə ona yaxdaqlıq eləmir, girəni eləmir, nəsə belə şey eləmir deyin. Mikrofonun səsini artır. İkinci, üçüncü dəfə ücə bu insanın canısına girən olur. Bax, artır. Səncə siz sevilirsiniz ikinci də TikTokda? Sevilməsə edin, mən o qədər adam izləməzdir.
Ama bu dəqiqə sizi izleyenler en azından bir gül belə ata bilərlər də, yani sizi bəyənirlərsə. Bir dənə səs vermə ver gör bizim qonaqlar nə qədər bəyənir. Mini vuracaq, vurmayacaq. Bir dənə səs vermə qoy. Yani kırmızı düyməni basanlar bizim qonaqlarımızı bəyənənlərdir. Yani iki blogeri. Sən inandırım ki 2900 insan varsa, onun 2900-ünə tək-tək sual versən, hamısı bizim ikimizdə bəyənir. Yani bizim canımıza bak, neyin çayını bu platform, bu canlılar, bizim öz canımıza çayın, heç bir insan deyilmez ki, insan beğenmiyor. Bak bu devirde 2900'ün hamısı da beğenmiyor. Bizde o kütlerdir, yani bak bu kütler mesela için. Sen isen bir ucu atabilmez, atarlar mesela için, bir ucu ancak onlar atar. Ya da ki yoktur, atamır ama biz izleyelim. Bizim bu devirde kütlerimiz olur. 420, 430 nəfər sizi, 440 nəfər, 450, 500 nəfər sizi beğendiğini gösterir. Ben de korsan da atacağım. O 2900'ün hamısı da beğenmiyor. Lütfen. Tamam. Hansı yayımçılarla sizin ədavətiniz var? Yayımçı? Aha. Ədavət söz-söhbət heç birindən yoxdur. Aha. Yani olsaydı, sən bizim sözün lap yaxşı tanıyardın, kəlisi, tanıyaqsı falan kəlisi. Qalmaqala düşərdin mesela. Qalmaqala ədavət deyil ki, olsun. Rəqib olaraq. Yani daha özünüzdən, siz özünüzü yayımçı sayırsınız? Yayımçı yox, blogger sayırım. Yayımçı saymıyorum o zaman, hayır. Video blogger. Kamstor teşekkürler. Şuralar, ben demişim axı bizim yayımızda mikrofon, mikrofonda ses yoktu. Bir iki. Dəqiq ses yoktu. Yaxada ses yoktu. Tamam, bir dənə şuralar, bir texniki problemimiz var. Bu mikrofonda ses yoktu. Maksimum ses ver. Eşidilmir. Get, get, 1-2. Maksimum. Yox, sən o mikrofona danış. 1-2-3-4-5-6. Ola bilməz. Biraz yaxınlıq. 1-2-3-4-5-6. Yox, yaxınlıq deyil. Səhz. O rahat durur. Üzünü çevirir, sizə danışır deyin ona görə. Sən danışan... Ayşe, sən mikrofona danış. Tamam. Hər şey qaydasında. Uşaqların səsi yoxdur deyirlər. Ola bilər. Düzəltdik onu. İndi var. Danışanda çalışın, naprav içirin. Səsiniz var. Əsas buradır. Tamam. Zarafatçılsınız deyib gülənsiniz. Bu platformada gəlməkdə, bu Instagramda da varsınız da deyəsən. Yayımlara eləməkdə, yayımçılardan, deyirsiniz biz yayımçı deyilik. Hansı, kimi yayımçı olaraq görürsünüz? İnşallah, mən bir 20 dəqiqədən siz fikirləşin, çox xahiş edirəm. Təxminən saatımız 23.05-dir. Düz 25 dəqiqədən sonra mən platformadakı bütün izləyicilərlə birlikdə keçəcəyik Emin Rəşad qardaşlarına. Çünki onların hesabında burada doğum günü qeyd eləyəcəyik tam fərqli şəkildə. Ona görə sizin hər birinizdən çox xahiş edəcəm. Yarısından dərhal keçəcəyik Emin Rəşad qardaşlarına. Bugün çox sürprizlərimiz var. Bütün yayımçılar da hamı bilir. Yəqin ki, bağlayıb hamı gələcək ora. Buyurun. Dəli, buyurun. Dəli, buyurun. Dəli, buyurun. Sən buyur, yaxşı. Yayıncı, bak mesela biri sendir. Ben de yedim, ne dedin ona? Ben de yedim. Oradan aç, ha. Bak mesela için, geçe bir şahit yaratsam burada. Ha televizyada efiri, mesela için, ha senin canlı yayın efirin. O abi hava yazsan bir de neler? Sen burada görmediğin bir yayıncı olursa mesela için. Öyle bir şey hazırsan görmemişsin, kimse eylesin. Ama sen geçe yayıncısan, iyi düzeltirsen abi hava. Başka da var ya, neler diyeyim? Yalnız deyəndə abi, tək mikrofonu döyüdü, mikrofon qoydun, biraz mahnı qoydun, nə bilim. Mahnı səsinizi alın. Effektlər qoydun falan, onunla yayımcı olmur da. O, hamı fərqli qurur. Biri belə bir sıxmasın, nə bilim. Biraz söhüşə falan üstünlük verir, şey eləyir. Biri açıq-saçıqlığa üstünlük verir. İzləyəsini yığır, sırf yayımına görə yığmır da. Biri nə bilim, yalandan vurma qurur, qalma, qal yaradır, elə şey yığır. Yayımcı əgər sən nə tərk başa düşürsən bilmirəm. Mənim üçün yayımcı oldu ki, sərgəlidir. Olur, mən bir şey deyim. O yayımında hər cür metoda əl atır ki, yayımı izləmişsin. Bəs siz niyə blogger olaraq videonuzda hər cür yola əl atırsınız ki, videonuz izlənsin? Hər cür yola biz əl atmırıq. Məsələn, obrazlara girirsiniz, bak, fərqli... Hər cür, mən izləyici çəkmək üçün, məsəl üçün, olmuş bir şey deyək, iki dost arasında bir münasibət var, məsəl üçün, bir zarafatlar var. Onu çəkirəm, humoristik, izləyəcə göstərirəm. Bax, aa, hə, mən də bir eləməzim. Mahnının səsini al. Tamam, yaxşı deyil, belə eləyərəm. Aha, buyur. Misal üçün, şit zarafat yerə, bütün dostlar bir-birinə arasında. Hə, o şit zarafatı çəkirəm,
sonluğuna bir şey koyuram, göstereyim izleyiciye, məsəl üçün, bu yol budur. Ama her yol deyəndə, məsəl üçün, mən eləyirəm, məsəl üçün, varımda kızlar çəkirəm, məsəl üçün, açıq-saçıq, mini yufqalı falan izleyicilerine çəkirəm. Her yol deyəndə, biraz 18 plus zarfatlardan işlədirəm, elə çəkirəm. O, her yol odur. Bizdə ama bir yol var, olan şeyi normal şəkildə, etik qaydalara uyğun izleyicə çatdırır. Yəni, her yolu əl atmırıq. Yol elə məndə deyil, adamlar ən gözəlidir. Məni də izləyən ailələrdir, yəni, belə, yəni, qıraq kütlü izləmir məni. Söyüşən çox sevən eləyən, hamısı ailə kütlələrdir, ailələr də izləyir. Ən yaxşı yoldayıq məncə. Bu qədər. Ən düzgün yoldayıq məncə. Düzgün yol nədir? Düzgün yol, düzgün obraz, düzgün video rolik. Düzgün qazanc, düzgün səviyyədə. Nə qədər qazanırsınız? Altın sizə hədiyyə edir. Sağ olsun, sağ ol, altın, sağ ol. Nə qədər qazanırsınız canlı yayınlardan? Mən... Yanımdan... Buyur. Canlı yayında bu dəqiqə sən də qazanırıq. Sırf bu dəqiqə yayıncılara deyəndə, nə bilim, şeylərə baxanda, bu sən tanıdığın gördüyün insanlara baxanda heç nə qazanmırıq. Amma sırf belə ortalama qazanca baxanda ki, filan kəs yerinə harcısa işləyir, 5 manat qazanır, ona baxanda çox qazanır deyil. Bəs video bloger arasında video blogdan nə qədər qazanırsın? Sirdəyisə? Reklamlardan falan. Sirdəyisə o qiyməti gərək hesablayam da. Yəni videonun birini çəksən 500 manat, 600 manat məsəl üçün olanda. Ya çəksən 1000 manat, baxır obyektin böyüklüyünə, kiçikliyinə. Ayda 5 dənə video şey, reklamçı əlsə, məsəl üçün, 800-900 maddə insafiləndə nədirsə odur. Ya store reklam olur, onun qiyməti 200-300 manat aşağı düşür. Gələk hesablayasın, nə görə aylıq ki, görəm mən nə qədər qazanım. Soğuk davranmıram, çox yazılır ki, də soğuk davranmıram, çox yazılır ki, bu qardaşlar kimdə, görsən ki, hər kəs təzə girənlər. Təbii ki. Mənim modum o deyil bugün, çoxum verilmək. Mənim bugün modum o deyil, şuallar. Mən burada biraz əsəb olmuşam, bir-iki dən şeylər, problemlərimiz olub. Ona görə mahnını kəsin də, şuallar. Mahnını kəsin, dayandırın, mahnını saxlayın. Ona görə bəzi problemlər uzbatında, mənim də sifətimdə, mənim yayımı ümumiyyətlə 40 dəqiqə gec girmişik. Qardaşlar özü gördü ki, burada necə vəziyyət idi. Əslində, hər gün yayımız saat 10-daydı. İstəyərəm, siz bu platformanı canlandırasınız. Necə görmək istəyərdiniz? Mikrofonu açın da, bəlkə düzəldi. Açın. Səs gəlir. Onların mikrofonu. Gəlir səs. Var səsləri. Onların. Açmışam. Eşitmirsən? Səs, səs. Hə, tamam, qəşən gəlir. El rahat yaxınlaşın, danışın. Valla, sizin yayın əsli mən istədiyim kimidir, super. Bundan artıq siz bizdə yaşca böyüksünüz. Məncə taktikaların çox sizin ağlınıza gələr. Yox, siz necə görmək istəyərdiniz bu platformanı? Necə görmək istəyərdim ki, izləyicini şeyə öyrətməyərdik də. Nəyə? Bax, sən tədiyim, izləyicini... Məsələn, yayıncı da deyir ki, mən sevdirirəm, mən belirlə məsələ üçün. Belə yayına baxsan ki, bu insan açıq-saçıqdır ki, bunun yana adam gəlir, deyir ki, mən sevdirirəm, yayın çox olur. Adam baxsan, məsəl üçün, biraz 18 plus üstünlük verir, yayın gəlir, mən sevdirirəm, ona görə gəlirlər. Yəni, dostlar hatta geri çəkilməyir sonra. Sonra kim? Rəşad Əmin, işte. Sən Rəşad Əmin, sənin dostlarında, altında. Şuallar, mən bir şey ifadə edəcəm, diqqətlə qulaq asın. Bizim yayımıza, mənim öz yayıma, bu qurduğum yayıma və çoxlu başqa-başqa layihələr olacaq. Siz burada tam başqa şeylər görəsiniz. Bu dəqiqə olanlar hamısı yayım etməyəcəklər, biləsiniz. Mən bir şey deyim sizə, mən bu yayımlar haqqında çoxları qalxır ki, ora gələnlərin hamısını jetonuna görə çağırırlar. Mən nəyə gətirəm, diqqətlə olaq, zəhmət olmasaq, çox xahiş eləm, qulaq asasınız. Çoxları deyir ki, jetonuna görə çağırırlar. Çoxları deyir ki, ora bilirsən kimləri çağırırlar, jeton atsınlar deyə, Azərbaycan hədiyyə gəlsin. Şəxsən, mən bugün çağırdığım qonaqların elə də böyük dəstəyi yoxdur. Mən yayınma etmirəm. Yəni, bu qardaşlar bu platformadadsa, mən çalışdığım qədər bu insanları ən azından az da olsa, mənim platformamda sizi tanımayan var. Sizdə də məni tanımayan var. Ən azından belə bir şeydir də. Bir-birimizə qarşılıq verir. Mən də sizi tanıtmaq istəyirəm az da olsa. Və buradan sözümü demək istəyirəm ki, yəni, diqqətlə izləyin. Burada gizli şeylər yazanlar da var. Onlar bilirəm kimlərdir. Narahat olmayan. Atın geçsin onları üçün. İstəyirlər ki, mən biraz agresiya göstərim və mənə bu, neysə də. Xatırlatmaq istəyirəm ki, bu platformada hər şey jetonla ölçülmür. Bəli, mən istədiyim vaxtda kim gəlirsə bura, bəzən elə olur ki, o insanı istəyənlər, dostları, lap yaxın dostları, dəstəkçiləri burada ona səs atırlar. Bu qədər. İndi bu insanların dostları da, siz insanlarsınız, dəstəkçilərsiniz. Kim istəyir atacaq, kim istəyir atmayacaq? Sadəcə mən hər gün yayınma eləyəcəm. Və siz də mənə bugündən sonra, indi mən elə bir
vers eləyirəm ki, siz gündəlik mənə qonaqları çağırmaqda seçim sizdə olacaq. Bu blokda bu qədər. Səsim var da hər şey. Deyən görə nə yazırlar uşaqlar. Siz də sual ünvanlaya bilərsiniz, qardaşlar. Bax, kim baxırsa, düz 15 dəqiqədən sonra, 16 dəqiqədən sonra biz bağlanacaq Emin Rəşad qardaşlarına, o platformaya, onların hesabına. Siz də orada olasınız da yəqin ki, hamınız. İstəyirəm, bu vaxta qədər cəmaata demədiyiz və onların sizə sual vermədiyiz, sualı mən sizə ünvanlayayım. Nəyi eşitmək istəyərdiniz ki, sizə desinlər və siz onu yanıqlı şəkildə cavab verəsiniz? Hansı ki, siz onu desəniz, biraz gülünc gələrdi də cəmaata ki, əşim, mən onu dedim, öz-özünə deyib, öz cavab verir. Hansı sualdır ki, sizi bu platformada maraqlandırır ki, onu verərdilərsə, siz onu deyib rahatlayardınız? Nədir? Başa düşmədim ya. Çox da olay dedin. Hansı sualı? Bax, özün oturub yayımında danışmaq istəyirsən ki, mən mənə bunu eləsəydilər, bilirsiniz mənim, mən bunu belə eləyərdim. Bir də var ki, sən o içində, sən bunu deyirsən ki, bax, mənə bunu deyirdim, mən onu sənə şey deyirəm, sən rahatlaşırsan. İnsanlara deyirsən ki, yəni içində qalıb da onu boşaltmaq istəyirsən. Mənə demirlər ki, anar, niyə Azərbaycanın sözünün şeyi yoxdur bir dəqiqə? Bax, gənsizdə, belə bacarınız istədiniz var. Niyə serial çəkmirsiniz, niyə film çəkmirsiniz, niyə bu sahəni, ölkədə məsəl üçün bu film sektorunu, nəyəm serial sektorunu biraz qalaq çəkmirsiniz, qaldırmırsınız, tanıtmırsınız. O sualları vermirlər ki, mənə deyəm ki, bugünkü gündə bizi deyək 10 nəfərdən 9-8 tane üçün sədə var elə bildi nəfərdən. Semka Səliyadır. Sağ olsun. Dostum, münasibət var? Var, var. Öpürəm Semka. İndi mən sənə belə bir sual verirəm. Sən səncə serial çəkə bilərsən mi? Serial yarada bilərsən mi? Serial da çəkəri, film də çəkəri. Prosta bax... Nə problemdir? Problem siz nədir abi? Məsələn, bax, TikTok platformasıdır. Neçə aydır, sentyabr indirən kimi yayın açılır da. Nə qədər pullar gedir, nə qədər şeylər olur. O, belə bacarlı gənclərə atılmır ki, bu gənclər, məsəl üçün, mən bu dəqiqə film çəkmək istəyərəm, serial çəkmək istəyərəm, məsəl üçün, detal. Daha gözəl telefondan izləyəcə daha qəşə videolar çəkmək istəyirəm, amma alınmır, o alınmır. Çünki o dəstək gəlmir ki, mən də o işi göstərəm ki, bax, film buna görə çəkilmirdi. İndi atırsınız mənə, indi mən çəkirəm, göstərirəm. O qədər lazımsız yerlə gedir ki, o şeylər. Onun üçün qalıq yerimizdə. Atır biri, məsəl üçün, pismazın ev aldı, nə maşın aldı, nəsə bir şeylərdir, ora, bura. Səncə kim ev alıb, kim maşın alıb, deyə bilərsən? Bilmirəm, yəni alırlar. Sən bilirsən, sən bilirsən, indi onun içində bilirsən kimdir. Kim buradan maşın alıb, kim buradan ev alıb, de. Abi, demərəm, çünki mən, niyə kimsə mənim adına reklam eləyim ki, filan kəs, filan şey öldü, onun üçün reklam qonur. Sən niyə ala bilmirsən? Mən maşın, ev falan istəmirəm, bir dənə tabim. Gəlsə, əgər gəlsə, mənim izləyəcəyəm də bilir, mənə tarxan bilir də. Bax, sən deyirsən, sual oldu ki, film niyə çəkilmir, serial niyə artmır bizdə? Çünki cavan gənsə, məsəl üçün, bax, TikTok gözəl platformdur. Hə, bu platformda bunun kimi, mənim kimi və ya da bizim timsalda başqa bir-iki nəfər kimi insanlara gəlsəydi o hədiyələr, o dəstək, o pullar. Hə, bu günlərin ölkədə gözəl filmdə çəkərdik bir rəşik üçün pul var axı, bizim nətər? Həftəmizə 10 min qazanardı, məsəl üçün. 10 minin yardan çoxunu qoyardın filmə qəşəcənə. Ölkə cavanlı olaraq, amma yoxdur. Ona görə qalır yerimizdə. Kimə buna atırır məsəl üçün, bu getdi nəsə bir iş gördü. Üstün, yenə ölkə olaraq qaldıq. Tərlan Sədiyyatır. Sağ olsun. Məncə, Azərbaycanda 5 dənə Vayner varsa, yayına girirsə, ən birinci anlara dəstək olmalıdırlar. Nəyə görə? Mən həmişə belə şeyə qarşı olmuşam ki, məsəl üçün, kimisə ehtiyacı yoxdursa, gedib harcada döyüşübsə, bunu deməsin. Anar özü qazidir, gedib müharibədə iştirak edibdir. Amma bugünkü bu uşaq, bəli, müharibədə iştirak edib, özü qazidir. Amma ki, bunun telefonu qırıqdır, videoları zorla çəkir. Allah, qəqiqdən, görür özü. Məncə, bax, belə olanlara dəstək olmaq lazımdır. Yəni, istəyir... Mən bilmirdim sən qalısın. Deyirəm, çünki şey eləmirdik də... Qabartmırdın da, yəni? Qabartmırdım, reklam eləmirdik. Şey, ona da çox belə... Harada döyüşmüsən? Bilirəm, Qubatlıda qalmış kəndim. İlham, çox sağ ol, İlham da burada. Aferin. İndi sənə hansı mobil telefon işlədirsən ki? Huawei. P-Smart 2. Adın demə də. Markasın, ya, qabarı kimi demə də. Adın dedin ki. Sıradan, o sənə nə lazımdır? Mənə abi, ölkədə, bax, belə gənclər bir rəşə, nəsə, cəmiyyət üçün bir film sektor verir. Onu istəyirlər, prosta bir nəfər demir ki, məsəl üçün, hamı da qoşulana ki, hə, düzdür, biz Azərbaycanda istəyirik ki, film görək, serial görək, ancaq xaricilərə baxırıq. Məsələn, türklərə baxırıq, nəyəm, İngilislərə baxırıq, Amerikaya baxırıq, ancaq qıraq qücağa baxırıq və yaxşı film deyəndə ancaq başqa ölkənin filmlərindən danışırıq.
İstəyirəm ki bizim ölkədə olsun, nə bu da bacardı. Mən də nə bilim, o birisi də, bu birisi də var da, o ölkədə 10 dənə bir vayner var. Sərgəli, samballı çəkən. Qazi olaraq səni yaxşı qaldırmırlar yuxarı. Yəni mən çünki onunla qalxmaram bax. Mən platforma gələndə təklif eləyiblər ümumiyyətlə gəsəni qaldıraq yuxarı. Səndən sənə gələn jetonları da atarsan bizə. Belə şeylər olur. Ümumiyyətcə sizə bir dənə sual verdim. Sizcə bu Azərbaycanda da bir dənə axşamdan danışırlar, həftə ortasında səhər kimsə birinci, ikinci, üçüncü eləyirlər. Azərbaycanda başqa bir yerdə var bu. Məncə ərəblər olar ki, dərə gəl axşam səhər qardaşım bir 10 milyon jeton buraxacaq, bir də olarsan. Maksimum ya Ərəbistan ya da Azərbaycan. Məncə başqa bir heç bir yerdə yoxdur belə bir şey. Yəni o onun nədir bax bir dənə bax o qapını istirib rahat danışasınız da. Bax bax mən rahat danışıram da. Bax nəyi necə axşamdan bazardan bazar gündən kim eləyir ki bunu? Valla necə ola bilər? TikTok başlayandan baxırsan ki insanlarda bir də olur, iki də olur, üç də olur. Bu necə ola bilər? Yo millət hamısı danışır ki mən bu dəqiqə iştadınızı yerdəyəm. Həşadıncı yerdə. Yoxda indi səndən qabaq gələnlər var. Özüm bilirsən kimləri deyirəm. Kimi də kim? Dedinəm də. Mən reklam vermək istəmirəm heç kimə. Reklam? Çünki mənim TikTokda ən çox baxış sayı gələn mənim səhifəmdə, ən çox böyük səhifədə mənim səhifəmdə. Heç kimə reytinq vermək istəmirəm, mən də reklam vermək istəmirəm. Prosto özünüz də yaxşı bilirsiniz onu. Necə olur ki, yəni bir insan daimi bir də, iki də, üç də olur. Bu necə ola bilər? Yox, xalq hamısı deyir ki, biz ölürük bundan ötürü. Bizə elə bir şey eləyib ki, yəni biz buna hamımız pulumuzu töküb buna jeton atmalıyıq ki, bu həm bir nəfərin adındır. Hər dəfə qalxan. Yox, demirəm. Bilirəm ki, demirəm prosto. Hamı da özü qəşəng bilir. Olan şeyi hamı özü gözəl bilir. TikTokda yayından baş çıxan jeton atan adam hamısı yaxşı bilir ki, biz kimləri deyirik. Məsələn, nə bilim, onda biz pisik, biz pisik o insanlar Azərbaycan üçün çox böyük bir yarar var. Tarixə yazılacaq adları. Mən bilmirəm siz kimdən danışırsınız. Yəni sən də bilirsən Azər, hamı da bilir ki, mən bilirəm, təxminən, amma bilmirəm ki, kimidirsiz. Yox, hamısı. Orda mən də təxminən nəzərdə saxla. İndi hansı varsa elə odur. Yox, o sıralamada mən də oluram. Sən indi bu indirə gəlsən də bir neçə biz axı dedik, yayınlar başlayanlar. Yayın başlayanlar indi nə kim söhbət edir? Aha. İç yayın başlayanlar indi nə kim məsəl üçün? Yaxşı, elə buradan gətirəm ora. Kimin yayımı reklama görədir? Necə yəni reklama görə? Sual belədir, düzdürmü? Kimin yayımı reklama görədir? Özünü reklam edir. Yayım, canlı yayım olaraq. Özün reklamı abi deyim də sağ, elə ki bu TikTok platformunda o canlı yayına qədər heç vaxt bu platformda olmayan insan var məsəl üçün mənim deyək ki mən canlı yayına belə pekalara başlamamışa qədər heç kim idi məsəl üçün ancaq sıra bir insan idi, necə bir işinə məşğul oldum və yayın gəldi, belə bir yayın falan bir məkan axı video çəkir, tuta bilmir, nə, partla bilmir tanımır axı, bütün nətlər, yayın gəldi, düşüyor məsəl üçün bunun pulu var, bunu çəkdiyim yanıma. Mən buradan böyük dəstəkçiləri görsəm, kim varsa burada böyük dəstəkçilər, çox xahiş edirəm. Bugün, bugünkü gələn bütün Bakiyə öz gözlərinin qabağında anlara telefon alacaq. Yox, həqiqətən deyirəm, bir dən qulaq asma. Əgər kiminsə dəstəkçilər, adi izləyicilər, kimlərsə varsa, nə gəlirsə, anlara bir dənə iPhone 13 ya iPhone, nə, indi alınsa sənindir də bugünkü nə gəlsə, biləsən. Bugün gələn bütün Bakiyə 20 dəqiqə ərzində bu anara telefon hədiyəsi alaq uşaqlar. Bütün burada 18 nəfər kişi var burada, bəy var burada, heyət var burada. 18 nəfərin içində Rəşad Emin də var, Altın da var. Əgər kimsə eşidirsə, döyüşüb Qubadlıda, gərək vacibdir mi forma geyinib gəlsin? Bu insan bizim üçün də gəlir. Əziyyət çəkib də, yəni borcu deyə o getməlidir amma o heç. Amma kim eşidirsə, bugün gələn bütün Bakıya 100 min gəlsə, 200 min gəlsə, o qiymət nədirsə, üzərini də biz düzəldəcəyik. Rəşadla mən. Bax deyirəm, Rəşad, üzərini də biz düzəldək. Bugün sənin telefonun gəlsin. Bax, indi məni cəmat eşitdi. Əgər kiminsə istəyirsə, kimsə istəyirsə eləyəcək. Kimsə istəmirsə, yenə də nə gəlsə, şəxsən onu səhv edəcək. Tamam. Davam elə. Abi, belə şey ehtiyac yox idi. Dedim ki, mən bunu olsa daha yaxşı iş görərəm. Daha yaxşı telefondan bulur. Bəlkə də biz, bax, bir-bir adları oxuyacağım. Kim adlı? Ləman? Ləman 492. Ləman heç yayımçıdır. Ləman, çox sağ ol, sənə hər şey diqqətlisən. Əli buradadır. Ya dostlarımızdan baxaq görək, kim sənə, sizə jest eləyəcək. İndi ki,
başka şey deyelim bilmem. Demiştim axı, belə şeyler de olacak. İndi başka burada ihtiyacı olan da olacak, o da olacak. Bugün gələn bütün Bakıya'nın hesabı, axırda screenshotla analizden sənindir, qaqaş. Hava xoşun. İndi kim sənə nə atır? Dədə Qorqud, çok sağ ol uşaqlar. Kim varsa, mən də şəxsən təşəkkürümü bildirəm. Bu uşaqlar gəncdir. Qardaşın deyir 27 yaşlar. Problemi ilgisi deyir ki, mənə, mən buradan kazanmıram. Xaciyev, çok sağ ol. Killer 116, teşekkürler. Tebut, teşekkürler. Şöyle görürsünüz de kimlerin adları. Siz de teşekkür edin ki size hediye atırlar. Bu sizin adınızdır. Elçin, Terlan. Terlan Ekrem abi. Bu insan deyir ki, benim problemim budur ki, ben daha yaxşı iş görə bilərəm ve benim bir mobil telefonum olsa, səsim var da Röşənə, mobil telefonu ala bilərəm, o iPhone məsələn, markasıyla, daha yaxşı keyfiyyətli kamerayla daha yaxşı işler görə bilərəm. Hətta ondan sonra, səs vermə qoy bir dənə, görün, Ləman da özü, öz gücünə, öz hesabına qalxanlardır. Tanışsa yəqin inisiyativiz var. 4100 nəfər sizi izləyir, çıxanda yəqin ki, bir 100-120 min insan izləyəcək. Ve Comstore da buradadır, bizim dəstəkçimiz, bizim belə deyək də, bizim partnerimizdir. Comstore'dan da sizə özel hədiyəm olacaq. Montajda da verirsiniz de falan, ha? Özel bir dənə qulaq çıxı verəcək sizə Comstore indi çıxanda. Comstore təşəkkürlər, özü də kompüter versiyada atır. Mənim ümumiyyətlə bütün dəstəkçilər, legion.com'dur, Murad Emedemi parfümdür, təşəkkürlər bildirəmək. Bax, Cabir attı, Cabir AC. Tanıyırsınız? Tanımırsınız ki? Bax, sizə bu dəqiqə bəlkə də kəlmələrdən eşidənlərdir. 495 nəfər hələ ki sizin fikrinizi bəyənir. Ləman. Qazilərimizdə həmişə bir yerlər, heç olmasan arada 90-80 eləsinlər, özünün telefon alsınlar, valla. Yox, ən azından biri 150-200 milyon gəlsə, ümumiyyətlə telefonun pulu çıxır. Düzdür. Yəni, belə qrubu desək də. Ona görə indi sənə kimsə nəsə atdı qaqış, sənin də hava xoşun. O vaxta qədər də sən də fikirlərimi bildir. Bir də deyin ki, bax, tutaq ki, sənin yaradıcılığa sorun neler çatmır, neyin yerdin, ne iş görürdün. Bu ikisi video blogger inşallah, tanıyırsın onları. Mən demişdim, bak, her cür bu platformada kimler varsa hamını çağıracağım. O demek değil ki, bura gəlməlidir, böyük bir ansa, Rəşad Emin gəlməlidir, ona gəlməlidir, 1 milyon jeton. Bu insanlar gəlib bura, bunların da bu cür problem var, gənclər, biz de dəstək oluruq belə. Buyurun. Yine deyim, mən blogger deyim, mənim ancaq fikrim xəyalım oldu ki, ölkədə nəsə film çəkək, seyirlər çəkək, yəni Fəqan. Fəqan, aktör Fəqan vardı bizim, Mahmud baba. Teşekkürler Fəqan. Fəqan dostumuzdur, çok sağ olsun. Zuzu, Max, Tebu, buyur, sen danış, ben orada teşekkür ederim, sözünü keseceğim ona. Yani ki, ölkədə, yani deyəndə ki, ən qəşəng film hansı məsəl üçün, daha Amerika filmlərini deyim ya, Türk seriallarını deyim ya, Türk filmlərini deyim ya, özümüzün içindən deyə, yani burada bacarıqlı gənclər vardı ölkədə, amma hamısı ayrı-ayrı bu dəqiqə hələs bir iş görür. Birləşərdilər məsəl üçün bu insanlar, hamıda prolardı, hamıda sıralamada, bu olmasın, öz yığılsın da pul olsun. Bu insanlar yığılsın, ölkədə nəsə bir iş görsün, bir film çəksin. Desinlər ki, ölkə nəsə verdik, yani biz verəcəyimiz nədir ki, bizim ölkəyə ancaq film verə bilərik. Çox üzr istəyirəm uşaqlar. Mən bu dəqiqə 80-ci yerdəyəm, 90-cı yerdəyəm. Sıralama mənim üçün önəmli deyil, bunu biləsiniz. 3 həftədir, 4 həftədir mən sıralama oynayıram. Mən haçan sıralamaya desəm oynayıram, mən o zaman sıralama oynayıram. Mən haçan desəm ki, birinci olacağım, o zaman birinci oynayıram. Haçan desəm ki, sıralamada 1-2-3-cü yerdə olsam, o zaman sıralama oynayıram. Mənim bu həftəki yayımım sıralama üçün deyil. Sadəcə olaraq gündəlik yayımlarımı aparacağam. Hətta elə oldu ki, bəlkə bir gündə istirahat verdim. Yəni, 10-da açıb, 12-də bağlayacaq. Bu impros müstəsnallar var. Rəşad Emin qardaşlarına bağlanacaq birazdan. Çünki 12 tamamı qeyd eləyəcəyik. Ona görə bugünkü sıralama falan, nə? O sıralama orada 50-ci yer, 58-ci yer önəmli deyil. Bunu deyim ki, biləsiniz. Buyur, devam elə. Yəni, biz də ölkəyə ancaq film verə bilərik, serial verə bilərik, öz işimizi verə bilərik. Yəni, başqa heç nə. Onu da eləmək üçün edirəm. Maddi dəstək lazımdır. Qadın paltarı giyinirsiniz, çəkirsiniz. Sizi qınayan var. Bəli, mən giyinirəm. Qınamırlar səni, evdən heç nə demirlər sənə. Yox, qınayan o, necə deyimsə, mənim isimdə incəsənət sevgisi var. Aktyor sözünü dərk edən, həvəskar aktyor sözünü dərk edən insan məncə heç vağına bir söz deməz. Mən sual verirəm. İstəyirəm ki, onu aydınlıq gətirəsən. Çünki bəzilərin insanı mən sənə bunu qərəzli şəkildə sual vermirəm. Amma istəyirəm ki, aydınlıq gətirəsən ki, insanlar başa düşsün. Sən desən aktyorsan? Mən həvəskar aktyoram. Yəni, oyuncu. Bəli. Sən belə şeylər eləmirsən. Mən geyinmirəm qadın paltarı. O ülvünün sahəsidir, ülvünün xəttidir. O mövzuları görürüz, çəkirdiyin mən eləmirəm. Həm də əzəldən mən geyinməmişəm deyə ancaq özü burasında. Tamam, mən bunu sual verirəm ki, insanlarda daha görsən daha maraqlı başa düşürlər. Hər şey yerində aydınlatmaq yaxşıdır. Bəs yaxşı, sənə kimsə
tanımış insanlardan biraz etilib ki, gəlin birlikdə nəsə bir şey yaradaq, birlikdə bir şey eləyək. Sənin populyarlığından istifadə edən var? Mən sitə video çəkəndə, ilk video çəkəndə, bax tanımışdım. Emil, tanımadın. Ağazadə, hə. İstifadə yox, məsəl üçün 6 mətləb olur, sağ olsun, çağırdı, o yazmışdı mənə. Cənab Ülvün öz yazmışdı, mənə qabaq tanınırdı. Rəsul Abbasov, sağ olsun, yazmışdı, təbrikləmiş ki, baxırıq, bəyənlik ilə. Amma yəni, heç biri deməz ki, gəl, məndən heç bir istifadə eləmədi. Nə Altun olsun, nə Ülvüs olsun ki, bunlar tanınırdı, nə Rəsul Abbasov. Tayda Vayn Şovda. Elvin İbra da buradadır. Sağ olsun, Elvin İbra'nı salamlayırıq. Tayda Vayn Şovda bizə dəstək lazım idi. Demişdilər ki, bir məşhur insanla Vayn çəkin, efirə verəcək. Yəni, 100 dənə nömrə varsa 90-da zəng elədi, yatqaz getdilər, heç biri kömək eləmədi. Bir sual verin, Vine anlayışı nədir? Vine anlayışı mənim üçün gülməli qısa video rolikdir. Mən sizə bir şey deyim, bu TikTok platformasında qısa-qısa videolar. Mən bir dünən bizim dostlarımız Ali Comptestor'la, sonra Murad Emeynlə və digər dostlarımızla oturmuşduq. Ümumiyyətlə, bu qısa videolar var. İnsan psixologiyasını o qədər həddə çatdırıb ki, elə bu TikTokda qısa videolara baxmaq. Siz daha artıq videonu baxmaq istəmirsiniz. Və yaxud mesajlar, adi bir mesajlarda, sizə gələn WhatsApp mesajlarında uzun bir dəqiqəli cümləyə qulaq asmaq istəmirsiniz. Və yaxud hər hansı bir kim idi o? Bilmədim. Siz orada baxın, təşəkkür edin də. Hər hansı bir dəqiqə, beş dəqiqəli videonu belə baxmaq istəyir. Görün, insanların, gənclərin hansı psixologiya gətiriblər ki, artıq 3 saniyə, 5 saniyə, 10 saniyə videoya baxıb keçmək istəyirsən. Yəni, bunları bilirsiniz, əvvəllər necə idi, indi necə idi. Səncə, sənin videoların nə qədər maraqlıdır? Bax, mən sənə xüsusi avadanlıqlar. Sağ olsun. Adlarını deyədilər. Sadam idi, hə? Sadam. Səncə, Neymət. Çox sağ ol, Neymət. Səncə, mən sizə kifayət qədər avadanlıq versəm, siz yaradıb onu göstərə bilərsiniz bizə ki, biz bunu yaratdıq. Avadanlıq nəyə deyilsin, məsələn? Bütün təminat, texniki təminat. Neymət. Neymət, öpürəm, abim, çox sağ ol. Avadanlıq deyəndə, abim, o avadanlıq çox kömək olar. Fonda musiqi verir də? Avadanlıq çox kümək olar, hansısa işlərin ən azından biraz qrupundan tutar da belə deyilmə orədində. Emil Ağazadə. Emil çox zor, Emil. Allah razı olsun. Kümək olar. Lazım, yox, çox şey lazımdır söz üçün. Bax, bu insanların, cavan insanların, bu gənc qrupun bir ilə gəlməyə lazımdır. Senari yazılmalı, məsəl üçün ki, var da senari də var, yazılar da məsəl üçün, senari yazılmalı. Bu işlə tək avadanlıqla qutarmır da. Senari də uyğun, məsəl üçün, o insanlar yığılmalı bir ilə biz razı çəkirək. Qalcı məkanlardır, nə bilim, çəkiliş aparatlarıdır, filan bir şey. Bunun hamısı olsa təbii ki, olar. Hamısı da maddiyyatdır. Yəni, sırf mənimlə olasa olar, sən bana bu gün 10-10 bir ala gediş gör. Məsələn, bu insanlar birləşməliyik, məsəl üçün. Biz senaristik, 10 nəfər aktyordur, 15 nəfər aktyordur. Biri çəkəndir, məsəl üçün. Hamısı bunlardır. Hamısı da razı edir, çəkək. Dəstək gəlmək, sən deyək ki, təşkilatsan. Sən hamısı təşkil edirsən, hamı razılaşır, yığırsan ətrafına, hamı da adı elmək, onu verirsən, edirsən, küsür. Oldu dənə film. Amma buna heç kim bu dəqiqə yaxın. Trend Tobacco, təşəkkürlər. Çox sağ olar. Şualar, 10 dəqiqədən sonra, 10 dəqiqədən sonra biz yəni bağlayacaq. Bu vaxta qədər nə qədər istifadə edirsə, bu yaxşı bir söhbətimiz geri görürsünüz. 10 dəqiqədən sonra biz bağlanacaq Emil Rəşad qardaşlarına. Sizdən istəyirəm, hər biriniz də ora gələsiniz. Emil Ağızada kimsə sənə... Çox sağ olar. Səncə mənə deyə bilərsən, burada platformada hansı yayımçı səviyyəsiz yayımçıdır? Nəhələs var, çox iyidir. Bu nəyə deyil, qardaş? Sual verim də, maraqlı sual. Emil, çox sağ ol, Emil, var ol. Cəfərov, çox sağ ol, Bayram. Mən döpürəm. Səviyyəsiz yayıncı abi, deyəndi... Səviyyəsiz yayıncı sən nəyə deyirlər, abim? Bir yayında gəcər, nə bilməyək, söhüş falan, söhür. Söhüş görsən, nəsə şey olardı orada. O qədər səviyyə döyüdə. Və yaxud da ki, nə bilməyək, lüt oturursansa o səviyyə deyilməzsən ki, mən səviyyə deyəm. Bir dənə səs vermə qoyuş Allah, paket vururlar yenə. Yenə şikayət paketindən zırlayırlar. Neymət, çox. Bir dənə səs vermə qoyaq görək, qanaqlarımızın danışığını bəyənənlər qırmızını basın. Emil Ağazadə. Bəyənməyənlər göyü basın. Emil, çox sağ ol, Emil. Yanaşmasını, qırmızı düyməyən basanlar bunu ifadə eləyəcək. Kimsə göyləri basanlar, amma az da, 13 səfər sizi. Kino rejissor, senarist, sonra nə bilim, aktyor, çəkən, kameraman, hansı olmaq? Mən aktyor abi. Mən də aktyor. Məncə, bizə avadanlıq lazım deyil.
Əksər filmlərdə masofka yaramayan ola. Lakosta sən paketi olmasan başın üstündə elə qalar. Hə. Elə şey də var. Deməli rejissor görsə bəlkə də onunla da düzələr ki, sırf məni bunun yox ha, bu Azərbaycanda bir 5 dənə, 10 dənə varsa belə istedadlı gənc. Bunları görüb çəksə də yanlarına bəlkə də ölkədə bu yenidən film etmənim ehtiyacıma ehtiyac qalmaz ki, mənim pulum olsun, mən film çəkim. Elə sektor qəşəy irəliləyər, qəşəy film də çıxar, serial da çıxar, hər şey də çıxar. Sadəcə görmək lazımdır. Ki görürlər 797 nəfər qəşəy. Ki görürlər də prosta nədir səbəb, nədir o bilinmir də yəni. Görəsən nədir? Komstros, qəşəy. Şuallar, bir dənə sizdən diyanmadan, bax sizin gözünüzün qabağında 617 min bəyənmə var. Bax necə vurğulayacaq ki, sizi diyanmadan milyon yarım eləsinlər bir dəqiqənin içində? Deyil. Abi, deməli abi, bax, belə. Sizi layıqa cəlb eləyir və bunu komedik formada cəlb eləyir. Hə. Mənim izləyəcəyim, Sərxan, burada sən Sərxan. Talpanı yerir sənə qədər, deməli, 5-5-dən geri sayacağım. 5 dediyim, yox, 1 dediyim, hamı ekrana tıxılır, yedirsəmək lazımdır bizə. Milyon yarım. Milyon yarım. Hə. Deməli, 5-dən geri sayıram, 1 oldu, hamı ekrana tıxılır. Mənim zalayan 4, bu da tam səhviyyə insanlardır, mən şeyləm, üstümün. Deməli, 5-dən geri sayıram. Rahat ol, rahat ol. 5, hamı tıxılacaq, rahat ol, bak 5, 4, 3, 2, 1, getdi sana. Getdi sana, da hamı, sana, dayama. Heç nə yazma, heç beş nə yazmasın, hamı ekrana tıxılır, hamı. Gülmək simali qatı bir ekran tıxlayın abi, hamı gülmək simali. Abi gülməyin, ekran tıxlayın bir dənə. Qəşək, qəşək, 700 min, qəşək. Milyon yarım. Qəşək, qəşək, milyon yarım lazım, qəşək, qəşək, milyon yarım lazım abi. Sərxan. Sərxan kimdir? Sərxan Məhmudumdur, o tıxlamaq. Sərxan, milyon yarım, Sərxan. 800 min. 800 min. 800 min, qəşək, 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 qəşək. 3 dəqiqə qalıb, 2 dəqiqə qalıb. Hə, gülməyin, nə gülməyin, ekrana tıxlayın, sonra gülərsiniz. Deyirlər, o deyil, qaqaş. Canavar Rəşadı. Rəşad Əmin, sağ ol. Qəşək, qəşək, qəşək. Babı sizin daha biləsiniz. Canavar, nə qədər? Amma heyf ki, yarısı olur da biləsən. Baxasın axıda. Qəşək, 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 tıxlayaq, milyon yarım lazımdır. Milyon olduq. 1 milyon. Olursan. Qəşək, qəşək, qəşək. O temdən, o temdən, o temdən, bəyəkçi temdən. Rəşad Əmin qardaşları, qardaşlarım mənim. Var, qardaş. Birazdan bağlanan Rəşad Əmin açıqlar, 5 dəqiqədən sonra. 5 dəqiqə, milyon oldu. Üstü, abi, yarım da lazımdır. Bir dənə. Rəşad, biraz darıqlar Rəşad. Yo, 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 bir tam onda 1 milyon, qəşək. Qəşək, qəşək, olur, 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 Abi gülmə, də nə gülmə, abi ekrana tıxla sonra gülmə, ay gülmə, də gülmə, ekrana tıxla, mən insan mənim şəhərdimlə gülmə. Abi gülmə, də ekrana tıxlayın abi, bir dənə olsun, milyon yarım olsun, söz deyim şəhərim. Söz dedim, ax, gülmə, də hamısı mənim şəhərdir, gəstin, şey, tıxlamırlar, ancaq gülürlər. Hamısı mənim şəhərdir. Gəşək, gəşək, gəşək. Cənab, sənin öz tərzin var. Klient, klient dostlar. Obrazda, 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 cənab. Yolda ya paltar giyəm, evlənə burada. Yox, belə, həmin şeyi obrazda zamanlarda fərqinə. Yox, alınmır axı. Düşə bilmirsən, ara. Hə, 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 olur, olur, sənin. Az qaldı. Cənab, vaxtımız da azalar. Davancı ilə Emir Əşədar, çünki 45-də, 45-ə qədər vaxtımız var. Gəşək, gəşək, gəşək. Bir tam onda 5 milyon. Bunu vuran kimi kesilir başka şeye. Bunu vuran kimi kesilir başka şeye. Oynuyoruz. Yok diyeceğim de diyeceğim neydi. Ne oldu Serkan? Oldu abi. Hadi bir tam onda 4. Köşe bir tam onda 5. O, bunu bazarsız. İndi ekranda kalan seni izleyen dostların bütün Rəşad Əmindən başka da 055 374 7454 nömrəsi kısa nömrəsidir. Şu anda sen gibi 24 saat jetonlar alabilirsin. Özüm kimine deyirəm hamısı deyir oradan alırım. Sen indi devam edin size desteği olanları. Olsunlar sizə dəstək. Deməli, mənim dəxlisi yoxdur. Ay, mənim pulum yoxdur. Ay, mənim qardaş fərqi yoxdur. Burada oturmuş reisə. Al, neçədir? Rəşad Əmin də ən ucuzu 17 manatlıqdır. Şey eləyin abi, jeton alın abi. Gürdən söz qoyacaq. Bax, kim gür olmaz gəlir ki, getdik. Kimin gür? Ancaq gür, ancaq gür. İndi kəbir gür. Rəşad Əmindən kimin də jeton alsa 50% indirimlə verəcək. Stiklo, yazın alın dostum. Stiklo, adlarını da deyin də, komandalar, adlarını deməsi birlikdə tanıdın deməsi. Qardaşlar, sizin üçün hatırlar. Gözümüz şirin. Aha, papaq kimi düşdü. Gözləriniz görmür? Mənim gözüm dəyək. Həyəcandan o. Komstor. Şirin baba, Şirin baba da öyrəmi? Nemət, öyrəmi? Sağ ol, Şirin baba.
Düz 39'a kimi. 39'a kimi vaxtınız var? 39'a qədər. Nə bacardınız, bacardınız. 2 dəqiqə. Telefon çıxdı. Çıxmadı. Uşaqlar, Güldəmirdə nə gəldi atıb? Emel Ağazadə öpürəm abi, cana varsan. Güldəmirdə nə gəldi atıb? Cana var Emel. Qomur adı çıxsın. Nemət, bir kartdan kredit götür, anara hədiyyə edəcəm. Bir kartdan ya. Səxan adım çəmirəm, səxan da yoxdur. Şirin baba, çox sol, cana var kombi elədi. Nə gəldi atın? Güldəmirdə nə gəldi atın? Qəşək. Hamı gülür. Gülənin hamısı mənim cürədir var. Deşim ki, sonu yoxdur. Bax, o gülənin hamısı gülənin hamısı mənim cürədir. Mənim cürədir. Hədif nəradakı nə? Mənim yayınıma girilə deyəcək, canlı çıx dəstək olarsa. Bax, o gülənin hamısı mənim cürədir. Bir dənə komedik bir obraz elə, ona da baxırlar. Sən hərdən məsələn videolarına baxıram. Mən ancaq qışqırbardı. Olsun. Bir də mənim qardaşıma günü təbrik edirəm də onu. Doğru, bu gün. Öpürəm, Aytura, yaxşı varsan, yaxşı mənim qardaşımsan abi. Yeni yaşı, yeni uğurlar gətirək. Təbrik edirəm, Tural, kəpənə qədər ömrün olsun. O da, Tural, zülkübdən bir qanat. Qoy bundasın. Qoşu təbrik. Kim? Görəm bəli, canavarım. Abi, güldəm də nə gəldi atın abi? Nə qədər qaldı? Bir dəqiqə. Tamam, bir dəqiqə vaxtım var, 39-a qədər demişəm. Bir dəqiqə. Gülmüyün, mənimkilər hamısı gülür onlara. Kim Rəşad Eminə hədiyi göndərmək istəyir, sağ gündür. Göndərsin, Rəşad Eminə verəcəyik. Mən bütün yayımçılara səsləyirəm, hamı Rəşad Emin, yayımçıları ha. Yayımçıları səsləyirəm Rəşad Eminin səhifəsinə bir əzdən. Burada da üçünlə yaxın adam var idi. Düz 45-də biz hamımız da orada olacaq inşallah. Rəşad Eminin platformasına, öz yayımına, öz yayım hesabına daxil olacaq. Hamını orada gözləyəcəyik. Çünki bir dənə mürt sürprizimiz var uşaqlar orada. Çox maraqlı olacaq. Odur ki, hər kəsi Rəşad Emində gözləyirik. Ülvi, cənab Ülvi, əvvəla gələndə çoxları elə bildi ki, mən bir az sizlə yox. Mən özünüz gördünüz də burada bu hava nə gündəydi. Yəni işlərimiz düz getmir. Sizi tanımağa xoş oldu. Həqiqətən də biz inşallah qarşıda bir işlər görəcəyik. Bu qardaşla o qədər də yox. Yəni videolarını görməsəm də az görmüşəm videolarını. Çünki ötəri keçmişəm də. Amma səni bizim dostlarımızın videolarından olduğun üçün mən sənə dəfələrim də ki, sən elə bil bu qardaşdan daha çox öncədən işləmişsən əvvəllər. Yox. Mən səni nədənsə əvvəl tanımışam. Sonra Ülvini görmüşəm. Bəlkə Ülvi obrazda olub. Ona görə obrazı indi belə başqa cür görür adama şey gəlir. Amma ikiniz də yetənəkliyisiniz, ikiniz də əlasınız. Kimin heç nə deməyinə qulaq asmayın, qardaş. Həyat səndir, şəxs səndir. Pulu qazanmaq da sən bacarsan. Sadəcə olaraq elə elə ki, insanlar səni sevsin. Yəni, bunu sevdir. Məqsədimiz oldu. Öpürəm ki, qonağım oldunuz. Öpürəm ki, sahib gəldiniz. Bunu da deyim sizə. Var olasınız. Qarşıda sizə uğurlar arzulayıram. Qarşıda bizim işlərimiz olar. Serial dediyiniz bizim də bir yaxşı bir işlərimiz var. Qarşıda eləyəcəyik. Biz buradan dərhal keçirik uşaqlar. Hər bizə görə, baxdığınıza görə. Biz bugün yayımı elə belə bulan elə bir bəxtinə düşdüyə. Biz gec yayım açdıq. Həm də ki, bizdə biraz basabas var. Amma bir zaman elə bir şey çağıracağım ki, o ikisi debat eləyə. Əslində məntiqlə bunlar ikisi bir yerdə bu üzbəüz debat olmalı idi. Bu həftədən itibarən məndə burada debat olacaq. İki qonaq üzbəz olacaq. Bizi izlədiyiniz, bizə ayırdığınız dəyərə görə qarşınızda baş əyirəm. Öpürəm sizi, var olun. Mən bu platformadan dərhal 5 dəqiqəlik fasilə verib bağlanırıq Rəşad Emin qardaşlarının platformasına. Çünki Ruhi Rəşadın doğum günüdür. Orada nə sürprizimiz var? Onun hesabına gəlirik. Bütün yayımçılar bugün onu təbrik edir. Mən hətta istəyərdim ki, bu Rəşad Emin sıralamada birinci olsun. Çünki o buna layiqdir. Neçə vaxtlardır uşaqlar yoxdur. Neçə vaxt onlar burada yoxdur. Amma bütün Azərbaycanı jutonla təmin edən bu iki qardaşdır. Bütün Azərbaycana təhlükəsiz jutonları gətirən o qardaşlardır. Hər kəs ondan, mənim bütün ətrafım hamısı ondan alır. Bütün insanlar hamısı onlardan alır. Kiçik jutondan tutmuş böyük jutona qədər. Ona görə bu insanı dəyər verib qaldırmaq mənə elə gəlir ki, o insanlara haqlarıdır. Öpürəm sizi, bizə baxdığı üçün maçı sizi də... Sağ olun, sağ olun. Kim izlədi? Çox sağ olun. Xoş gəldiniz, xoş da getdiniz. Amma bir yerdə o bir sporu ilə görsəcəyik də. Çıxa bilərik. Musiqə səs ver.